n'avais jamais navigué, qui n'avait jamais navigué. Ohé, ohé. Il partit pour un long voyage, il partit pour un long voyage. Sur la mer, Bu renklerinde kızlar at gururu var. Hemen gururda sahnelerinden puanı olmuştu. Bu da demir ağacıdır. Merşin demir ağacı. Yegane ağaçtı ki suda batı. Renklerinde bir de Cənubi Amerika'da kurdu. Vaxtıkən Nobel kardeşler de bunun şerefine geldiler. Azerbaycan'dan ilk değerli edildiler. Onların Palahanı'nda sular zavodu olur. Suların bunlarını hazırlamakta bundan istifade edildiler. Bu da mağaradır. Bu zehir mağarasıdır. Belki Zuban kəlində yerleşir bu mağara. Cənub zonasına aid olan mağaradır. İttihaz modelində insanların yaşayış tərzini, mağaralara yaşayış tərzini özündə əks elətdən bir mağaradır. Bu da saxsı küplərdir. Əslində, bura xan evi olub dedim ki, bu xan haqqında xanlıqlar bölməsində sizə məlumat verərəm. Bu da küplərdir. Soyducu kimi bunu istifadə edirlər, içində ərzaq edirlər. Hər bölgə bir cür istifadə edir. Bunlar da bu zehir mağarası ətrafında tapılan eksponatlardır, silahlardır, mis qablardır. Baxın, qablardır, satıldı, süt qablardır. Bunlar da sərpuşdur. İməni üstə qoyulur, iməni üstə saxsı qablardır. Burada Novruz bayramına görə belə sərpuşdur. İstəsiniz şəkil çəkə bilərsiniz. Lənkəran qalasıdır. Lənkəranda qala olur, müdafiə məqsədindən, yad ellərdən qorunmaq üçün qala. Amma qala qalmıyor, belə dağılır. Aslandır, Günəşdir. Onların Behzət Məktəbinin lövhəsi olur. Bu da kötandır, öküzə bağlıdır, yırşınlamağa. Həsirdir, qıramışdan. Fransız memarları bu binanı tikib. Bu binanın tikilməyin səbəbi odur ki, Tuğra xanım Zaqafqaz evləri seçilir. 1912-ci ildə həyat yoldaşı da bu evi ona hədiyə olaraq tikdirir. 3 ay müddətində tikilib bu gözəl bina. Flow de tous côtés, ouais, ouais.